Həzrəti Əli əleyhissalam Kəbə evinin ətrafında idi İmam Həsənlə. Gördü bir nəfər şəxs elə ağlayır, elə dua edir, elə yalvarır. Oğlu İmam Həsən dedi ki, balam, get gör nə olub ona? Və çağır onu. Həzrəti İmam Həsən gəldi, onu çağırdı, dedi, atam çağırır. Peyğəmbərin əmisi oldu. Dedi, yaxşı gəlirəm. Gəldi. Gəldi dayandı Əleyhisselamın yanında, dedi ki, niyə, nə istəyirsən belə ağlayaraq, bu cür nə şəkildə, nalə edirsən, necə hacətin var mühüm? Dedi, ya Əmir Əl-Müminin, bəli. Dedi, nə olur? Dedi, ya Əmir Əl-Müminin, mən cavanlıqda çox pis övlad oldum. Zülm elədim atama. Pis işlərlə məşğul oldum. Atam hey məsləhət verdi, hey izah elədi. Amma mən bunlara rəğmən yenə də atama qulaq asmadım. Bir dəfə mənə yenə də izah verəndə hirsləndim. Hirsləndim, onu bir çubuqla başladım döyməyə. Bunu Əleyhisselama deyir. Və döydüm atamı. Döyəndə atam çox narahat oldu. Çox narahat oldu və dedi, gələcəm Kəbə evində səni nifrin eləyəcəm. Və durdu, gəldi Kəbə evində əllərini qaldırdı, məni nifrin elədi. O gündən mənim bədənimin yarısı iflisdir. Dedi, bəs sonra nə oldu? Dedi, mən səhvimi başa düşdüm. Bir müddətdən sonra bildim ki, o nifrindi məni bu hala salıb. Mən bədbəxt olmuşam. Ata nifrini belədir. Bəzi vaxtlar elə nifrini, ruhu adamın iflici olar. Heç qabağa gedə bilmir. Ruh gedə bilmir, də inkişaf eləmir. Mənəvi kamal yoxdur. Ruhu iflicidir bunun. İndi bunun bədəni iflici olmuşdu. Dedi, nə oldu, peşman olduğu sonradan bəs niyə atama, yəni nə baş verdi? Dedi, getdim atama, yalvar, yaxar elədim, mənə halallıq ver. Atam dedi ki, bala, halal eləyərəm səni. Deyib, danışdım ondan ki, gedək Kəbə evində. Ya indi özü mənə dedi, gedək orada ki, səni nifrin eləmişəm, orada da dua edeyim də. Deyir, mən də razılaşdım, oturdu, indi atam dəvə idi, at idi. Gətirirdim onu Kəbəyə, gətirə bilmədim. Ölüm mələyi yaxaladı. Atam dünyasını dəyişdi. Gəlib orada mənə dua eləyə bilmədi. Əleyhisselam qayıtdı ki, narahat olma. Atan daha istəyib sənə dua eləsin. İndi mən sənə dua eləyərəm. Sonra əllərini qaldırdı göyə Əli, Əmirül-Müminin başladı ona dua eləməyə. Həmən əllərlə bunun o iflic olmuş bədəninə sürtdü. Yazılırsa, mən bir dənə söz demişdim, o əl ki qalxır səmaya, Allahın rəhmət əli deyər, sürtün üzrüsə, gətirdi, sürtdü onun bədəninə belə, o şəxs şəfa tapdı. Ondan sonra Əleyhisselam övladına, orada olanlara dedi ki, Aleykum bi birril valideyn, ata-anamıza ehtiram edin. Aleykum, tapşırıram sizə.